Salam qızlar, yeni bir vlog başladıram. Hal-hazırda digər vlogu montaj elədim, qoydum yükləməyə. Kofe stakanım da hələ buradadır, heç yummamışam. Keçdim mətbəxə, bir tərəfdən çay qoymuşam qaynasın, bir tərəfdən də su qoydum qaynasın. Aş bişirəcəm. Keçən dəfə dondurucuya qaranın yarısını aşkar eləmişdim. Onun yarısını belə bu şəkildə qoydum. Bu şəkildə qoydum dondurucuya. İndi bunu tez çıxardım. Biraz buzu açılsın. Daha sonra qazanın içərisinə qoyacağım. Yəni hazır qaradır da. Bir dənə burada da düyünü dəmləyim. Niyə bu qədər hazırlaşıram? Çünki qonaqlarım gəlir. Onu da yəni anidən bildim. Yəni bu qədər rahat olmazdım çünki. Səhərdən bilsəydim, elə səhərdən çıxardardım, bunları hazırlayardım. Paytaxt salatı var soyuducumda. Aşqara da eləyəcəm. Olacaq gözəl süfrəmiz. Əslində qonaq deməyimə baxmayın, yoldaşımın xalasıdır. Yəni öz evimizin adamıdır. Sadəcə vay, buranı bir ara səliqəyə salaq qızlar, mənim yadıma salın. Raulun əlindən buranın ağzını aça bilmirəm. Buna bax, qaşa-qaşa gəlir ki, şkafının ağzını açıb görüb. İndi tez düyünü götürüm, bişirim. Boyum ıslağa biraz şişsin. Buranın işığını niyə yandırmadım, heç özüm də bilmirəm. Artıq videonu başlatmışam. Nəysə, buranı bir ara səliqəyə salarıq. Tez bağlayayım, Raul gəlməsin. Çünki konfetləri falan görür, yeyir. Çox yeyir. Ona görə yəni qarşısını ancaq belə ala bilirəm. Əlimə nə keçdi, qoyuram şkafın içərisinə və tez bağlayıram. Əslində həmişə fərqli düyü alırıq. Burada 1 kilo 200-dür. Hamısını dəmləyəcəm. Əslində burada həmişə fərqli düyü alırıq. Amma bu dəfə yoldaşım belə bu Haşimi Xan Lənkəran belə bir düyü alıb və xırda görsəndi gözümə. İndi ümidvaram ki, yaxşı düyü çıxar. Çünki çox istirada da bilməyəcəm. Siz hansı düyülərdən istifadə edirsiniz qızlar? Yorumlarda yazın. Daha çox hansı düyünü bəyənirsiniz? Mənə də bir məlumat olsun. Tələsən təndirə düşər misalı da bura aiddir də, yəni nə günə qoydum mətbəxi. Düşündüm ki, digər yeni boşqablarımla, rəngarəng boşqablarımla ağ sadə ranır daha gözəl qalar. Ona görə də indi stolun üstünü dəyişəcəm, ranırı ütülədim. İndi stolun üstünü silim, boşqabları yerləşdirəcəm. Düşündüm ki, fürsət bu fürsətdir. Çıxarım ən gözəl və yeni qablarımın ilk istifadəsini eləyim. Təzəlikcə Trendyoldan aldığım qabları göstərmişəm sizə. Tez-tez videolarımda qeyd edirəm, amma bir o qədər də yorum alıram ki, qabları hardan almısınız? Mən qablarımı daha çox Trendyoldan alıram. Həm münasib olur, həm də keyfiyyətli. Fərqli şəkillərlə olmağı da əlbəttə insana bir ayrı zövq verir. Və boşluq tapmışkən də sizlərdən bir xahişim var. Abunə olmağı unutmayın. Dəstəyiniz mənim üçün önəmlidir. Videonu da bəyənin ki, daha çox kütlələrin qarşısına çıxsın video. Qonaqlarım da gəldi, əyləşdi, yeməyimizi yedik. Ardıca da çay süfrəsi hazırladım. Çox çəkiliş etmədim, başımın söhbətə qarışmışdı. Daha sonra qonaqlarımızı yola saldıq və təmizliyə başladım.
Hər yeri təmizlədim, amma 1-2 dənə qabım qalmışdı. Səs salmamaq üçün onları da yığmadım, elə səhəri saxladım. Saat 8-ə qalıb və biz hazırlaşıb çıxmalıyıq. Raulun loqopedinə gedirik. Ayro, bak. Kuy çıktı. Al. Koy bura. Koy bura. İnayla xanım, mən sumkamda orada Və qızlar, gözlənilən o böyük an gəldi nəhayət ki. Və qızlar, axır ki, mən də bu Sinsaya gəldim, gördüm. Bilmirəm necə deyilir. Sinsay da deyən var, Sinsay da deyən var. Doğrusu nədirsə yorumlarda yazın. Gözəl şeylər var idi. Sadəcə çox gəzə bilmədim. Raul ağlayırdı, yuxusu gəlirdi. Biraz da həkimdən çıxmışdıq deyə. Həm də başım ağrıyırdı artıq. Yorulmuşdum. Ona görə elə gözümüzə sataşan nə var idisə, nə bəyənmişdiksə götürdük. Çox belə axtarış eləyə bilmədim. Əlbəttə, birazdan göstərəcəm evə gedəndə nə aldıqlarımızı, amma belə ümumilikdə mağaza turu eləyirəm sizə də. Həm də özümə də maraqlı idi deyə çəkiliş elədim. Ətraflı. Daha sonra evdə gəlib bir-bir izləyirdim ki, görüm harda nə var, neçəyədir. İndi hal-hazırda montaj edərkən diqqət edirəm ki, maraqlı məhsullar çoxdur. Hətta bir çoxları endirimdədir. Çox gözəl qiymətə qoyulmuşdu. Temudan da sərfəli idi. Çeşid də boldu yəni. Amma bura gələndə gərək tək gələsən, yoxsa həqiqətən acda hardadır, Raul nə edir deyə heç nəyə ətraflı baxa bilmədim. Bəlkə də buna görə onlayn alış-veriş edirəm. Həm stendlər qarışıq idi. Uşaq geyimlərin yarısı aşağıda, yarısı yuxarıda, yuxarıki mərtəbədə idi. Geyimlər yəni bir mərtəbədə deyildi. Böyük geyimlərdə yuxarıda da var idi, aşağıda da var idi. Sırf bir mərtəbəni qab-qacağa ayırsalar, məncə daha məqsədyönlü olardı. Onlayn alış-verişin də üstünlüyü də budur ki, elə hansı kateqoriya maraqlıdırsa, ona da daxil olub baxırsan. Əlbəttə, bəzi qoxulu məhsullarda bu onlayn o qədər də üstünlük təşkil eləmir, amma yenə də nə də olsa mənə daha rahatdır onlayn hal-hazırda nə isə sifariş edib almaq. Mağazada saatlarca gəzmək, hər bir şeyi detaylı şəkildə incələmək mənim üçün hal-hazırda xəyal kimi bir şeydir. Uşaqlara görə əlbəttə ki, bəlkə onlar böyüdükdən sonra daha rahat olaram, amma hələ ki o deyil. Əsas nəyə görə gəlmişdimsə, gəlib tapdım onları da. Neçə vaxt idi ki, bilirsiniz, çaşqa almaq istəyirdim. Çeşid normal idi. Daha fərqli şeylər axtarırdım, amma yenə də tapdım 1-2 dənə gözəl məhsul. Birazdan göstərəcəm. Məsələn, qaşlı çaşqalar var idi burada. Götürəndə gördüm, artıq bir qaşı düşüb. Düşündüm ki, qaşları tezliklə töküləcək. Xırda bir şey olduğuna görə də tapıb yenidən yapışdırmaq biraz çətin olacaq. Ona görə vaz keçdim, almadım o tip çaşqadan. Burada çox gözəl qoxulu şamlar var qızlar. Bunu bəyəndim. Qiymətləri də 7.99. Böyüklüyünə görə dəyişir. Bunlar 10 manatdır. Bu 7.49'dur. Bunların endirimdədir qiymətləri. Xeyirli olsun. 162 manat. Gedək evdə göstərəcəm nələr aldığımı. Düzdür, cek var. Baxacağım indi hamısına, amma mənə çox maraqlıdır. Burada 160 manatlıq nə var ki, yəni demək olar ki, çox bahadır bəzi şeylər. Mən elə gəlib bu ayaqqabını qiymətinə baxmadan götürdük. Ola bilər ki, bunun biraz qiyməti bəli fərqlidir. 25 manatdır bunun qiyməti.
qızlar üçün nəzərdə tutulub, amma biz Raulun adı ilə almışıq. Raul üçün elə ağ ayaqqabı götürdük. Neysə, birazdan baxarıq. Deməli, qızlar, gəlinsiniz sevdən nömrə aldığımı göstərim sizə də. Mikrofonu da taxdım. Bu nədir deyə soruşmayın. Stakan almışam, onu da yoldaşımın belə şortikinə büküblər ki, qırılmasın. Yoldaşıma şortik aldıq. Bunun qiyməti 15 manat. Maşallah olsun, orada hər şey də var. Belə şirin bir çaşqa aldım nəhayət ki özümə. Çox maraqlıdır. Üzərində də belə dırnaqların bantiklərindən kleyləyiblər. Bunun qiyməti yadımda deyil. Çekdə baxaram. Bəzi məhsulları endirimli almışıq, bəzilərini yox. Bunun qiyməti 8 manatdır. 7.99. Bir dənə də çaşqa almışam. Belə dörtlü stakan aldım. Bunun qiyməti 11 manatdır. 4 ədəd stakan var içərisində. Elə özümüzü gündəlik işlətməyə aldım. Əslində bunun başqa rəngləri var idi. Yaşılı, qarası, bozu, belə fərqli rəngləri var idi. Çəhrayı rəngindən yenə olsaydı götürərdim. Çünki altılı eləmək istəyərdim. Amma yenə də eybi yox. Belə çəhrayı rəng bir stakandır. Və getmişkən dedim bir dənə də stakan alım. Bunu da 11 manata aldıq. 10.99-a belə nəlbəkisindən belə zolaqlı. Bunu yoldaşım Raul üçün seçdi. Əslində uşaqlara tez-tez onsuz da Temudan paltarları falan alıram, amma görmüşkən hələ uşaqlara ayaqqabı da almışam Temudan, yoldadır gəlir. Bu da bunun üzərində yazılıb qızlar üçün pijama. Qiyməti 18 manatdır, amma belə biz Raul üçün almışıq. 3-4 yaş aldıq ki, biraz əyninə tam olsun. Şortiki biraz köynəyinə baxanda balacadır. Balaca görsəndi. Gözümə baxın belədir. Şortiki evə gələn kimi qolbaqlarımı, saatımı, hər şeyimi çıxartdım, qırağa tulladım. Bunu Raulə götürdük. Raulun kepkası yox idi. Həyətə düşəndə dedim, yəni də Raul üçün kepka götürüm, bilmirəm taxacaq ya yox. Bunun qiyməti 8 manatdır. Ajdaya belə sticli kepka aldıq. Sticərindən tərpənmək olmur evdə. Bunun da qiyməti 8 manatdır. Bunu da Ajda götürüb özünə. Əslində belə bir şeyə ehtiyac yox idi. Sadəcə sticli gördüyü hər şeyi götürmək istəyirdi. Bunun qiyməti 9 manatdır. İçərisində açaq görək bir içərisində nə var. Belə bir butulkadır. Oyuncağa oxşuyur. Yəqin ki, burasından açılır, içmək olur da. Belə material baxımından butulkasının keyfiyyəti o qədər də yaxşı deyil. Plastik bir şeydir. Bu da indi güya yemək qapısıdır. Məktəbə falan gedəndə aparmağa, uşaqlar üçün yemək sumkasıdır. Maraqlıdır. Belə, əslində sticli sumkası vardı, amma yenə də götürüb. Ayaqqabı götürdük. Leopardlısını götürmüşdüm. Sonra gördüm ki, Ajda hər şeyin olsa stic götürür, sticli istəyir. Dedim, yaxşı olsun sən deyən. Belə sticli ayaqqabı götürdük. 15 manata. Əslində bu sensaya elə bil mənə görə girmişdi, amma məndən çox Ajdanın məhsullarıdır. Uşaqların paltarlarıdır. Bunu da mən Ajdaya götürdüm. Belə sticli salfetkadır. Qiyməti 3 manatdır. Ajdaya ayaqqabı götürmüşkən yoldaşım dedi ki, Raul üçün də götürür. Əslində dediyim kimi almışam hər biri Temudan. Gözəl ayaqqabılar almışam. Bu da üzərində yazılıb ki, qızlar üçündür güya, amma adi krosovkada heç orada alanında diqqət etməmişdim. Üzərində nə yazılıb? Çünki Raulun dəhşət yuxusu gəlirdi. Ona görə hər şeyi tez tələsik bəyəndim, götürdüm. Ağ rəngli sadə ayaqqabıdır Raul üçün. Almışıq. 27 razmer aldım. Raul hal-hazırda 26 geyinir. Ayağına da belə normal olur, yəni sıxmır. 27 də aldım ki, belə yaxşı geyinsin. Rahat-rahat geyinsin. Və Ajdan neçə vaxtdır ki, məndən belə çətir istəyirdi. Düzdür, yaya doğru gedirik, amma yenə də aldım ki, ürəyimdə qalmasın. Bunun qiyməti, bir saniyə göstərim. Qiyməti 13 manatdır. Belə sticli olmağına görə aldım ki, bir dəfəlik onsa Temudan alacaqdım. Elə burada görmüşkən aldım. Üzərindəki risunkalar da baxın belədir. Belə bir çətirdir. Bunu da özümə aldım. Bunların qiyməti bu 10 manatdır. Vanil qoxusu gəlir, gözəl bir vanil qoxusu gəlir. İnsan bunu yandırmağa qıymır, amma da yandırarıq, gözəl atmosfer yaradarıq evdə. Bu da ki 8 manat idi. Elə qoldla qızılı belə rəng olsun istədim. Bu da vanillidir. Fərqli qoxular da var idi orada. Endirimlə olan da var idi. Sadəcə biraz belə qəribə qoxular olduğuna görə, ona görə endirimə qoymuşdular ki, satılsın, amma sırf yəni qoxularına görə alırdım deyə o endirimli olanları almadım.
Üzerinde yeni şəkillər falan vardı. Qəşəng qablar var idi orada. Sadəcə dediyim kimi Raul o qədər mızıldana ağlayırdı. Yoldaşım da saxlamaqda çətinlik çəkirdi uje. Ona görə tez-tələsik bunları aldıq. Məncə çox gözəl də alış-veriş oldu. 162 manat 86 qəpik ödəniş etmiş olduq. Əsas odur ki, çaşkalarımı aldım. Alış-verişdən də 4 manat cashback qayıtdı ƏDV-dən. Yəni ki, belə. İndi bunları yerləşdirim bir-bir hamısını. Qabları da yuyum. Gündəlik istifadə eləyəcəm. Çünki saxlamağı düşünmürəm. Əslində bunun çəhrayısı biraz çox olsaydı bəlkə saxlamaq üçün alardım, amma yenə də istifadə eləyim. Bunlar da belə gözəl salfetkalardır. Bunun içərisində bilmirəm neçə dənədir. 20 dənədir salfetka. Arxasında da belə çəhrayıdır. Heç fikir verməmişəm. Orada var idi yenə karton, boş qab, karton, stakan falan var idi. Fərqli-fərqli. Amma yenə də bunu götürdüm. Və belə qızlar alış-verişim də bu qədər idi. Həvəsləndim, girdim mətbəxə, qablarımı dedim, yuyum, quruluyum, yerlərinə yerləşdirim. Siz isə hələ də kanalıma abunə deyilsinizsə, zəhmət olmasa abunə olmağı və videonu da bəyənməyi unutmayın. Şərh bölməsində də düşüncələrinizi bölüşə bilərsiniz. Daha çox hansı tip videoları bəyənirsiniz, sevirsinizsə yorumlarda yazın. Mənə də motivasiya olsun, ona uyğun videolar çəkim hazırlayım sizlər üçün. Şəffaf stakanın altında etiket var idi. O etiketi ilk başda çıxararkən çox rahat çıxırdı. Daha sonra gördüm ki, kağız hissəsi qaldı stakanın altında, yəni çıxara bilmədim. Biraz da setka ilə sürtməyə çalışdım, amma gördüm yox, dedim cızmayım, qırmayım. İlk hələ çayı da içməmişəm stakanda, dedim ev yoxqa qalsın. Daha sonra bir çarəsini tapıb onu təmizləyərəm. Deyəsən spirt ilə təmizləyirlər. Hələ təmizləməmişəm. İstifadə etdikcə düşünürəm ki, gedər yavaş-yavaş. Artıq yəni etiketi qopub, sadəcə kley hissəsi qalıb stakanın altında. Onu necə çıxarım, bilmirəm. Spirtlə yoxlayacağam. Görüm əgər çıxmasa, başqa bir şey fikirləşərəm ona da. Qızlar, mən bir daha anladım ki, mən həqiqətən çölbayır adamı deyiləm də, yəni. Evimdə oturum, evimi təmizləyim, oturum rahat çayımı içim. Yəni, bugün həqiqətən çox yoruldum. Bəlkə beynim də yoruldu, düşünməkdən, fikir eləməkdən, Raulun həkimə getdiyi falan. Bəlkə ona görə biraz beynimdə yoruldu. Özümü çox yorğun hiss edirəm. Ona görə indi çayımı içəcəm, gedib uzanıb biraz istirahət edəcəm. Səhər tezdən durmuşuq. Raul yatıb, Arzu da uzanıb öz üçün. Mən də indi çayımı içim. Gedim biraz dincəlim. Və uşaqlar nəhayət ki yatdı. Əslində Arzu da çoxdan yatıb, amma Raul hal-hazırda yatdı. Burada da yoldaşım gələrkən biraz şirniyyat alıb. Yəni görək hansı şirniyyatlar var içərisində. Maraqlıdır. Bu Dubai şokoladı tortudur. Dubai cheesecake'idir. San Sebastian. Bu Napolyon oxşuyur. Bu nədir belə? Chia toxumudur deyəsən. Burada tiramisu. Bu da almalı tart kimi bir şey. Şimdi mən gedim bir stəkan çay içeyim.
Və burada da artıq vloqumu sonlandırıram. Qızlar, izlədiyiniz üçün təşəkkür edirəm. Abunə olmağı və videonu da bəyənməyi unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.